Yevlaqdan künün altı qafqara sifət olan adam gəlib efirə çıxır. Sən qazan hanı? Hə, mən də sən qazan. Özünə götürmə ha sözü. Siyazan dedim, yevlaq dedim. Ağlına gəlir elə bir şey. Yox, yox, əziz qardaşıq. Ürək nədir bə? Ha, bir dənə səyir. Deyirəm, laf rayonları qoyaq bir qıraq elmətdin. Bu insan ki, quruluş var da insanda. Düzdürmü? Hər kəsənin bir quruluşu var. Halbı? Sifət quruluşu olmayanlar efirə gəlib çıxır. Adamı dərd orası, dərd orası. Bir adamda ki, özünə götürərsən qurban olaraq. Yox, yox! Əngin altı. Yox! Rəyib sənə. Qardaşımsan, bizdən özünə götürərsən. Bak, kimizin lan deyirəm, az söhbəti, yəni sağa açıram səndən, yenə deyirəm, Allah baxın, görə. Sənə yoxdur. Elə insanlar çıxır, et, baxırsan mı televizor arada? Adamı yandıran odur. Sifət nədir? Böyürdən umvalnik deyirə bilim. Adamı yandıran odur, adamı yandıran odur. Yox, yox, həzəbləşmirəm. Adam yandıran odur, adam yandıran odur, tizim boyda uşaq səhəmətlə keçir. Yox, uşaq çiğinin boyda uşaq. Bax, işte qurban olub. Qardaş deyilməyəm. Bədən bu boyda, baş da bu boyda. Maşallah, səndə də yekədir biraz baş. Söz özlüyü götürmə, çiğinə bax, ilahi, qurban olub. Esirə çıxır. Adamı yandıran odur, tizim boyda uşaq. Gəlib üzünə durur. Elə bilim, ağzımə götürürəm. Yox, yox, üzünə götürmə. Qurban olun. Geyiminə baxalım. Elə bilmə. Adamı yandıran odur. Yaxşı. Qardaşım. Ay, qopartdın, yavaş. Yavaş. Şəhətə də qoyaq bir qırağa. Kus var da insanda. Hə. Geyimdən götürək də. Üç şirvan yarımlıq kortlanır. Geyini verəcəzir. Nə bil başının behini verir. Tanıb ölür elə adamlar heç. Ölür. Ölümür axı. Aeroportdan meşə oxla 15 minə satırlar onu. Gəlin, özünə... Yox, özümə götürürəm. 15 şirvanı almışam babam, niyə özümə götürürəmşəm? Yox. Sən özünə götürür. Yox, yox, özümə... Ay, kenə deyir. Mal gözünün qabağında sonun qiymətini bilirsən. Hə, nə olur? Adamı yandıran o döyür. Etirə bir dəfə qırmızı kofta ilə çıxır. Üzə düşüb sabahsı gün qonşudan pəqət alıb qırmızı paltar geyinir. Ha, ha, ha. Belə qarnına bulaşsın o paltar. Sonra adamı yandıran o döyür. Nədir? O qədər söz deyirlər, koftanın rəngini dəyişir, ağ geyinir. Kəfənin olsun. Deyib. Deyir, həmdəy dağı cunin, iç rəni haldır bədənin, diri olduqca libasın budur sən kəfənin. Deyir, özünə götürmə, özünə götürmə. Elə bilmə özümə götür. Yox, yox, qopartın, qopartın qazan qaladım. Çox istədiyimdən dirək. Hər şey cəhənnəm, koftalarda da danışdı. Nə sən özünə götür, nə mən? Qardaş, nədir bəs? Əlbəttə. Rək biri olmalıdır. Üzük takırlar barmaqlarına. Utanıb ölürlər. Üstündə qapqara bir kömür daşı. Bir-bir et mənası nədir? Bak, elə bir səndə də onlandır. Özünə götürərsən. Yox, yox. Gəti. Mənasını, yenə bəndənləm sən nəsə dərk eləyirsən, amma dərk eləməyənlər var. Anamıram heç səndən. Tak! Adamı yandıranıdır, qurban olum. Bir üzüydü takırsan barmağına, yaraşar, yaraşmaz, hər həm bir zövqü var. Bəli. Bambılı kimi iki dənə üzük takırlar. Primel adamların zövqünə. Ne qırsas sənə? Özünə götürmə, ha? Ha, yox səndə, o qədər gəlməz sadəcə. Danışıqda mən oldum. Əlbəttə, danışıq, danışıq. Yəni, o insanlar dərk eləməlidir ki, çıxıb təhsil sifətinə əymək ilə adam güldürmürlər. Özdə məntiq olmalıdır. Çığırmaqla, şivənliklə efirə çıxmaq olmaz. Ay, sağ ol. Özünə götürmə. Yox, götürmürəm. Adamı yandıran öldük. Nədir? Deyəcəm. Deyir. Üzüyü qoyaq bir qırağa. Ha, bir görüm boğazından bundan açsınlar. Ləfəs səndən uzaq. Zəndir takır. Bura nə takır?
Şir. Onlar da şir takır. Ha, şir döyse ne doysansan sen. Ne? Etme senden uzak. Gürsün'e olur. İnanırım sen ben de. Yok Allah ile mi? Henüz gayet. Sen benden böyse ben senin yüzüne kayda biler ha. Ver bunu kızım ayağımda. Al bak da şuradan. Sıkıysaysan. Adamı yanına alın öyle kardeş. Sende de aspas saçan çekse kireç. Ha? Özür dilerim. Senin de kardeşin abi. Kaç. Kardeşin abi. Ha, yüreğim sana ya. Bir tane değil sende. Adamı yandıran o dök. Hadi. At tabımla böğmüş ağzıma durur. Ölürsek. Bura ver, ver bura başı. Kardeşine? He he. Ben istif vermişim. Kakoy ne but? Kakoy ne but? Rayonski çişka, Karotskoy çişkol. Danışığa bakın. Yani ben gene dirar senin her danışını beğenirim elmezdin. Kardeş ne demekti? Kardeş oldu, ürek birdi. Bir de kanlar olabilir harbi teklidi. Ama ben seni çıkmak istiyorum. Pagaları pas etmiş Slova. Adamı yandıran odur şu. Danışamır ile zorla. Rus dilinden nefret başa salmak istiyor. Ben danışmıram ölürüm elmezdin. Çuşkasan sen bilmirsen ona göre paniyatma. Hani adamı yandıran o dök. Kakoy ni bu? Avtografa bak, elimin içine kimi avtograf var benim. Ben adamı yandıran nerede? Ben niye utanırım elmezdin? Niye? Niye? Adını yazamayanlar avtograf verir. Adını yazamayan. Hatırına da değmesin. Özüne götürsen bu dakika durup çıkayım. Yok artık yavaş. Yo. Ne kadar çıkayım? Hazır mı edersin? Ay, avtograf nerede? Kız avtograf verirsen kızdan şekil çektirsin. Ben bakın kim eder? Adamı yandıran oldu şık adam. Bu ne için geçiyor? Bakır der ay Allah kızla oğlan bir yerde gezermiş. Değer uşaklar. Şimdi 1.90 boyunda kızlarla fırlanır. Şapakasın. Lekfer senden uşak ha. Mehtup yazır kıza. Mehtup demiş. Ay Allah! Adamı yandıran o değil. Nerede bunlar elmezsin? Anonim mehtuplar. Benden yazıplar yukarı. Hansı alçak? Vurma! Hansı şerefsiz? Hansı terbiyesiz yazıp bunu? Utanır et o. Hardan elle. O utanır. O hardan elle. O bir paştalyon kardeşine işleyir be. Ha. Bunu köyden Allah görmür. Lütfen benden uzak. Elbette senden uzak. Yok el etmedir senin yüzüne diyeceğim. Lütfen senden uzak. Bunu kim yazır? Bu mektuplar kim yazıp benim aklımda? Pis çıkma. Lütfen senden uzak. Kim yazıp? Kim yazıp? Bel olur. Adamı yandıran şu durduğu yerde. Esas odur ki. Kana düşürsen. Esas odur ki. Esas odur ki. Adam gerek birbirine şüphelenmesin elmezsin. Sen kanını içerim bildin. Gel artık danışam. Sen benden zehlen getir ben de seninle bildin. Gel yüzüne diyelim. Niye gizledin seni? Bildin. Haydi. Uzağa yetme. Zaldan bir boy bir adam çağırıyor. Kimle hoş yer. Danışam bir dakika. Bir dakika. Gelsin.